Dövlət Məşğulluq Agentliyinin xətti ilə 100-ə yaxın şəxs Ağdam Sənaye Parkındakı müəssisələrdə işlə təmin olunub. Onların əksəriyyəti ətraf ərazilərdə məskunlaşan keçmiş məcburi köçkünlərdir. Eyni zamanda 55 nəfər üçün Sənaye Parkındakı müəssisələrin istehsalat bazalarında peşə kursları təşkil edilib. Müəssisə işğaldan azad edilən ərazilərin dirçəldilməsi, Qarabağın sənaye potensialının reallaşdırılması, sahibkarlığın dəstəklənməsi ilə yanaşı, əhalinin məşğulluğunun təminatında da mühüm rola malikdir. Böyük qayıdış dövlət proqramının əsas prioritetlərindən biri işğaldan azad olmuş ərazilərə geri dönmüş sakinlərimizin, məskunlaşmış sakinlərimizin məşğulluğunun təmin olunmasıdır. Nazirliyi olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də bu istiqamətdə mütəmadi olaraq tədbirlər həyata keçirilir. Bugün qonağı olduğumuz Ağdam Sənaye Parkında da bu istiqamətdə bir çox işlər aparılmışdır.